Salam əziz xanımlar, mən bugün sizə qısa saçlardan hörüt formalaşdırmağın üsulunu danışacağım. Əgər sizə maraqlıdırsa, sizin də qısa saçlarınız varsa və siz düşünürsünüzsə ki, qısa saçlarla yalnız düzləşdirməkdən başqa heç bir şey etmək olmaz, bu video məhz sizinlikdir. Bu hörgünü formalaşdırmaq üçün saçımızı əvvəlcə bir istiqamətdə tağa ayırmalıyıq. Bu sizin üçün ən uğurlu, yəni ən yaxşı göründüyünüz istiqamət ola bilər. Yəni ya sağdan sola ayırmaq ya da soldan sağa ayırmaq sizə necə yaraşırsa, o istiqamətdə saçınızı ayırmalısınız. Beləcə də mən saçımı bir istiqamətdə ayırıb hörgüyə başlayıram. Və saçın ön hissəsindən bir hissə götürərək hörgünü formalaşdırmağa başlayıram. Amma hörgü adətən formalaşdırdığımız hördüyümüz hörgüdən fərqli olaraq arxadan önə doğru yox, öndən arxaya doğru formalaşacaq. Əksində mən bu hörgünü videolarımın birində sizə təqdim etmişəm, amma yenə də daha aydın olsun deyə izah edəcəm. Hörgünü formalaşdırarkən birinci ilməni hörürük, yəni öndən arxaya doğru hörüyü aparırıq. Daha sonra adi fransız hörgüsündəki kimi hər ilməni formalaşdırarkən saçın qalan hissəsindən yavaş-yavaş hörüyə yeni saçlar, yeni hissələr artırırıq hər ilməyə. Baxın, bu ilmə hörüyün öz ilməsidir. Biz bunu formalaşdırarkən, yəni hörüb arxaya apararkən, ora saçımızdan bir hissə götürüb əlavə edirik. Sonra həmin ilməni hörürük. Sıra gəlir digər hörüyə. Görürsünüz, nazik qalıb bu hörük, azdır. O ilməni apararkən arxaya, yəni hörük kimi formalaşdırarkən, ora müəyyən qədər saç əlavə edirik. Saçı əlavə edirib, arxaya doğru ilməni aparırıq. Beləcə, hörüyümüz üzümüz boyu, üzümüzün ətrafında formalaşmağa başlayır. Yenə də fransız hörgüsündə olduğu kimi təkrar edirəm, saçımızın çalışmaq lazımdır ki, başımızın bu hissəsində olan saçlarımız bütünlüklə hörgüyə yavaş-yavaş qatılsın. Hissə-hissə səliqə ilə qatılsın. Saçımızın qalan hissəsindən bir miqdar götürüb ilməyə əlavə edirik. İlməni arxaya aparırıq. Yenə də bu hissəni arxaya apararkən müəyyən qədər saçımızdan götürüb həmin ilməyə qatırıq və ilməni aşağı aparırıq. Sonra yenə bax bu ilməni arxaya apararkən elə belə aparmırıq. Hər dəfə aparanda müəyyən qədər saçımızın qalan hissəsindən ora saç əlavə edib qalınlaşdırıb hörgünü davam etdiririk. Beləcə hörüyün qalan hissəsini də saçdan qataraq hörüyə əlavə edərək hörüyü tamamlayırıq. Hörgünün qalan hissəsinin ucunu açılmasın deyə bir balaca rezinlə bənd edə bilərsiniz. Əsas məqsəd odur ki, hörgü formalaşarkən üzünüzə daha yaxın bir yerdə gəlsin. Hörgümüz də tərs hörgü olduğuna görə, tərsinə formalaşdırdığımıza görə, sanki saçımızın, başımızın bu hissəsində aydın şəkildə hörgünün olduğu görsənir. Daha sonra saçımızdan hər ilməsini, daha doğrusu hörgünün hər ilməsini əlimizlə müəyyən qədər boşaltmağa çalışırıq. Belə boşaltdıqca hörgümüzün ilmələri daha iri forma alır, daha iriləşir, daha qabarıq olur. Saçımızın bu hissəsi isə, yəni qalan ikinci tərəfini isə hörmürük, sadəcə adi bir formada geri çevirməklə, əlimizlə istiqamətləndirməklə bururuq. Burub arxaya doğru yönləndiririk. Saçın arxasını isə, yəni bir tərəfi hörgüsüz olan, digəri isə hörüklü olan hissələri sadəcə birləşdirib, balaca bir saç bəndi ilə bağlaya bilərsiniz. Ola bilər ki, saçlarınızın bütün hissəsini içəri tərəf fırladıb, saç sancaqları ilə bağlayıb bərkidə bilərsiniz. Əgər saçlarınız sizə baxmayandısa, sadəcə bu cür saç bənd ediciləri ilə saçlarınızı toparlaya bilərsiniz bir yerə. Saçımız formalaşdıqdan sonra, yəni hörgünü bitirdikdən sonra bir tərəfini isə adi formada içəri fırladaraq arxaya meyilləndirdikdən sonra saçımız demək olar ki, hazırdır. Ancaq bir nüans qalıb, saçımızın bu hissələrindən xırda saçlar
çıxardırıq, yəni ümumi hörgüdən. Bunu etməmək də olar, amma arzu edənlər bu cür saçlarına bir qədər təbiilik qata bilərlər. Ümid edirəm ki, ad günlərində qonaqlıqlara və yaxud da ki, adi gəzintiyə gedərkən qısa saçlarınızdan formalaşdıra biləcəyiniz bu saç örgüsü sizin də işinizə yarayacaq. Unutmayın, bu örgünün yaxşı alınması üçün saçlar düz yox, bir qədər dalğalı formada olmalıdır və ən əsası bir qədər natəmiz, yəni o qədər də təmiz olmayan saçlarla daha yaxşı hörük əldə etmək olur. Çünki hamımız yaxşı bilirik ki, təmiz yuyulmuş saçlar o qədər də sözə baxan olmurlar. Sağ olun, gələn gözəllik videolarımızda görüşənə qədər.